Artıq studiyada gördüyünüz bax bu gözəl üçlüyü sizə təqdim edeyim. Dövlət Opera və Balet Teatrının solisti Aytən Məhərrəmova bizim qonağımızdır. Aytən xanımı tarda Ədalət Behbutov, kamançada Pərviz Fərhadov müşahidə edirlər. Xoş gəlmişsiniz. Buyurun. Oh!
sözünə heyfim gəldi. Yaman yerdə can dağıdı, qanar qəlbimi sıxdı. Dilimdən bir yalan çıxdı, sözümə heyfim gəldi. Özümə heyfim gəldi, sözümə heyfim gəldi. Özümə heyfim gəldi. Təşəkkür edirik bu gözəl ifayə görə.